Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyai vel murselin nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebiyehum bi ihsanin ila yevmiddin emma ba'd. Felak suresinde Allah Azze ve Celle buyurur ki Euzu billahi mineşşeytanirracim Bismillahirrahmanirrahim Kul euzu bi rabbil felak De sığınıram sübhün Rabbine Min şerri ma halak Halk ettiklerinin şerrinden وَمِنْ شَرِّ غَاسِقٍ اِذَا وَقَبْ Çöken zulmetin şerrinden. وَمِنْ شَرِّ النَّفَّاثَاتِ فِي الْعُقَدِ Düğünlere üfüren cadugar kadınların şerrinden. وَمِنْ شَرِّ حَاسِدٍ اِذَا حَسَدْ Ve haset apardığı zaman pahılığın şerrinden. Yani bu sadalananların hamısının şerrinden Allah'a sığınıram deyir. Allah Azze ve Celle de sığınıram sübhün Rabbine. Şeyh Sa'd Rahimullah buyurur ki, Fələq surəsi, bayaq Nəs surəsində nə dedik? Harada nazil olub? Mədinədə. Mədinə surələrindəndir. Amma Fələq surəsi də Məkkə surələrindəndir. Məkkədə nazil olub. Məkkədə nazil olub və bu surədə Allah Azza və Cəllə bizlərə buyurur ki, özünə sığınaq. Yenə özünə sığınmağı bizlərə əmr eləyir. Və burada artıq o Allah Azza və Cəllə öz Rəbbliyinin, öz hökumdarlığının bəzi vəsflərini burada bizlərə verir. Məsəl üçün, burada deyir, süb çağının Rəbbinə və həmçinin bir çəyirdəyi, bir toxumu çatladan, onu cücərdən, fələq deyəndə o da nəzərə tutulur. Sığınıram, bax, bu çəyirdəkləri cücərdən, bütün toxumları cücərdən, ayran və sübhü açan sübhün Rəbbinə, sığınıram sübhün Rəbbinə. Nədən sığınıram? Bütün yaratdıqlarının hamısının şərrindən. Sığınıram sübhün Rəbbinə, bütün yaratdıqlarının şərrindən. Bura artıq burada yaratdıqları deyil, bütün məxluqat buraya deyil, daxildir. İnsanlar, cinlər və heyvanlar. Bütün canlılar, bütün onlarda olan hər bir şərdən sən Allaha sığınmış olursan. وَمِنْ شَرِّ غَاسِقٍ اِذَا وَقَبْ O çökməkdə olan zülmətin, qaranlığın şərrindən. Həmən o gecədə, insanların üzərinə çökən o qaranlıqda, gecədə müəyyən bir şərlər var. Sən o şərlərdən Allaha sığınırsan. Həmən vaxtda şeytanlar yayılır. O zülmət gitəcə çökür. Şeytanlar ətrafa yayılır və həmçinin müəyyən əziyyət verici, zərərli həşəratlar, heyvanlar və s. baxırsan, həmən vaxtı daha çox yayılır. Yəni, o gecə vaxtının xüsusi vurğulanmasındakı hikmət də budur. O gecədə də olan, o gecənin də gətirə biləcəyi şərlərdən sən neysən, Allaha sığınırsan. وَمِنْ شَرِّ النَّفَّاثَاتِ فِي الْعُقَدِ Düyünlərə üfürən o cadugar qadınların da şərindən Allaha sığınırsan. Onlar neyiniyir? Həmən o qadınlar, o şərli qadınlar o düğünlərə üfürərək, düğünlüyürlər və üfürüb sehirli sözlər deyərək, öz sehirlərində, öz o şərli işlərində bundan belə deyək ki, istifadə eləyirlər. Sonra üfürürlər ona və sehirləri bundan neyiniyir? Güclənir, aktiv hala gəlir. Və həmən o cadugar qadınların, şərli sehirbaz qadınların şərindən də Biz burada nə edirik? Allaha sığınırıq. Yəni, burada qadınlar əlavə olaraq fayda olaraq deyim ki, yəni, daha çox bu işdən məşğul olanların bu cür cadugar qadınlar olduğuna görə xüsus olaraq qadınlar bildirilir. O demək deyil ki, məsəl üçün, kişilər bura aid deyil. Cadugar kişilər varsa da, sən deyəndə, bu ayəni oxuyanda onların da şərrindən Allaha sığınmış olursan, yəni. Bu, ümumidir. Və həmçinin sonunda deyir ki, وَمِنْ شَرِّ حَاسِدٍ اِذَا حَسَدْ Həsət etdiyi zaman paxılın şərrindən sənə sığınıram. Çünki həsətkarın nədir, qardaşlar? Şərri var, gözü var, belə deyək ki, paxıllığı var, nəfsi var. Və həsətkarın əsas, belə deyək ki, o paxıllığı dediyimiz, həsətkarın həsədi dediyimiz nədir? Başqasında olan neymətin ondan getməyini istəyir. Onda olan neymətə paxıllıq eləyir. Ona görə alimlər dedir ki, sələflərdən də bu haqda çoxdur. Əl-həsidi, əduvu nimətillə. Həsətkar deyir, Allahın neymətinin düşmənidir. Subhanallah. Yəni, sən bilirsən ki, etiqad edirsən ki, bütün ruziləri bölən, bütün neymətləri verən Allahdır. Sən artıq bu neymətin ondan getməyini istəyirsən, buna paxıllıq edirsənsə, bu deməkdir, sən Allaha etiraz edirsən ki, sən ona verməli deyil idin, mənə verməli idin.
Çünki həsədkar nədir? Ondan geçsin, özünə gəlsin. Və hətta bəzi alimlər ki, mücərrədən qardaşında olan neyməti sevməməsi, ondan getməsini istəməsi belə nədir? Həsəd hesab olunur. Və ona görə də burada qeyd olunan məsələlərdən bir nədir? Həsədkarın həsədindən Allaha sığınırsan. Allaha sığınaraq, Allahdan yardım diləyərək onun hiləsinin batil olmasını, onun şərrinin uzaq olmasını sən istəyirsən və Allah da səni müvəffəq edir. Və sən artıq Allaha sığındığı zaman Allah həsədkardan da səni qoruyur, şərlərdən də qoruyur. Bütün şeytanların, insanların, cinlərin, heyvanların, bütün hamısının şərrindən nə edir? Səni qoruyur. Həsəd, o həsədkarın o pis təbiətindən irəli gəlir ki, hətta o şeyi çıxarır üzə və insanlara həsəd edir və onlarda olan neymətin getməyini istəyir. Və sonda şeyx buyurur ki, və bu sura deyir, bütün şərlərdən ümumi və xüsusi olaraq bütün şərlərdən Allaha sığınmağı bizə öyrədir. Və həmçinin bu surədə biz Allah Azza və Cəllənin xəbəri ilə biz bilirik ki, həqiqətən sehirbazların şərri var. Bəzi insanlar bu şeylərə inan deyir ki, boş şeydir. Amma boş deyil. Bu sehirbazların həqiqətən bu şərli işləri var və insanlara zərərinin toxunması var. Və sənin onun zərərindən zərəri səndən uzaq olsun deyib Allaha sığınmağın da nədir? Elhamdülillah Allah Azza və Cəllənin bizə öyrətdiyi dinimizdən olan yəni bir əməldir. Ona görə də biz bu şərlərdən Allaha sığınarkən hamısını nəzərə tutmalıyıq. Hamısının şərrindən Allaha sığınmalıyıq. Sehirbazlarında, həsədkarlarında, paxıllarında, şeytanlarında, cinlərində hamısından Allaha sığınmalıyıq. Və biz bununla yaxşı etiqad etməliyik ki, həqiqətən hər şey idarə edən nədir? Allahdır. Allah isə onların şərlərini edəcək, bizdən uzaq edəcək. Və uca Allahdan dərəm bizlərə eşitib faydalanadan etsin. Allah subhanahu teala bizim qəlbimizi Quranın öz kəlamının nuru ilə nurlandırsın. Allah subhanahu teala bizləri öz dinində, haqq dinində sabit eləsin. Və o şeytanın vəsvəsələrindən bizləri uzaq etsin. Subhanak Allahumma hamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyk.